Hələ imkan verməzlər fənlər. Şərtimiz olmalıdır. Görsünüz, özüm sırf bələdiyyənin işçiyəm. Ərazini işlədən adam. Mən öz ərazimi başa salam ki, ay balam, buradır. Yolun o bir sözüdür, həyət evləridir. Praskam vardı, hamımızın praskası vardı. Çatın, niyə sarsız cəmatı? Bu soyuqda mı qardır, bu soyuqda? Dört tane məntəqə gəlsin. Ayşe, burada səkdəşi dayandırın, o bizim məntəqəyə aid olmayan şey çəkməyik. Sizin məntəqəyə aid olmayan, mən həmişə bələdiyyə seçkisində də yanımda məntəqədə səs vermişəm. Yox, bələdiyyə seçkisində səs vermişəm. Elə haqlı eləyir. Amma mən məntəqədə çəkməyik. O bizim məntəqəyə aid olmayan şey çəkməyik. Xeyr, haqlı eləyir.